Məktəbə qədər təhsil müəssisəsində idman dəqiqələri bir qayda olaraq təlim tədbirlərinin ortasında təxminən 1-2 dəqiqə oyun hərəkətləri şəklində keçirilir. Yalnız eyni cür idman dəqiqələri keçirmək heç də vacib deyil. Müxtəlif növ idman dəqiqələrindən istifadə daha çox təsirli olacaqdır. Ancaq bu zaman nə çox aludə olmayın, nə də vaxt limitini keçməyin. Uşaqlar şeirlərlə müşayiət olunan və mümkünsə fəaliyyətin mövzusu və məzmunu ilə əlaqəli sadə tapşırıqları sevirlər. Əsas odur ki, hərəkətlər hər bir uşaq üçün sadə, əl çatan və maraqlı, kifayət qədər intensiv olmalıdır və bir çox əzələ qrupuna təsir göstərməlidir. Ən böyük səmərə müxtəlif növ idman dəqiqələrini keçirməklə əldə edilir. Uşaqlar daha çox musiqi və ya şeirlə müşayiət olunan idman dəqiqələrini daha çox bəyənirlər. Hərəkətlərin mümkün qədər sadə olması, hər uşaq üçün yerinə yetirilə bilmə mümkünlüyü və bütün əzələ qruplarına təsir göstərməsi vacibdir. Musiqili idman dəqiqələri məktəbə qədər təhsil müəssisələrində erkən yaşlardan istifadə edilə bilər. Onlar daxili orqanlarda qan dövranını və sinir sisteminin fəaliyyətini yaxşılaşdırır, əqli fəallığa müsbət təsir göstərir. İdman dəqiqələri təlim prosesində vacib elementdir. Məşğələlər zamanı sağlam istirahət üçün vacibdir və zəruridir. İdman dəqiqələri təlim fəaliyyətində mühüm, düşünülmüş elementlərdən biridir. İdman dəqiqələri aktiv və sağlam istirahətin dəqiqəsidir. İdman dəqiqəsi əyləncəli, maraqlı və faydalıdır. Uşaq üçün onun bütün həyatı oyunda keçir. Oyunda o öyrənir, oyun zamanı biz onu tərbiyə edib inkişaf etdiririk. Bəs məktəbə qədər yaşlı uşaqlar üçün idman dəqiqələri nədir? Bu əyləncə, şeir və hərəkətlilik vaxtıdır. Uşaqların yaxşı böyüməsi və inkişaf etmələri üçün sadəcə belə gözəl hərəkətli idman dəqiqələrinə ehtiyac duyulur. İdman dəqiqələri məşğələnin məzmunu ilə əlaqəli və ya əlaqəli olmayan mətnlə müşayiət oluna bilər. Musiqi müşayiəti ilə idman dəqiqələri daha maraqlı və emosional olur. Gərginliyi azaltmaq, uşaqların diqqətini artırmaq üçün bir məşğələdə zehni gərginlik tələb olunan məşğələlərdə müxtəlif idman dəqiqələri tətbiq olunur. İdman dəqiqələrinin aşağıdakı növlərini ayırmaq olar. Ümumi və yerli yorğunluğu aradan qaldırmaq üçün tapşırıqlar. Əl barmaqları üçün tapşırıqlar. Gözlər üçün gimnastika. Qaməti düzəltmək üçün tapşırıqlar. Tənəffüs məşqləri, rəqs hərəkətləri və musiqidən istifadə edilən məşqlər.